Biz məhkəməyə güvənmək. Bir dəqiqə sakin. Çağıracaq. Neçə ay? Abşor elan edirəm bu gündən etibarən. Qoyun da suallarımızı verək də. Heç olmasa suallarımızı verək. Bağladı gömən qabağa. Qoymadılar, sözümüzü deyək. Niyə elə elədilər? Allah kömək olsun Allah. Sadəcə olaraq xalqdan bu günə qarşı dedi ki, düzgün məlumatlar yazsınlar, ən əsası xalqdan xahiş edirik ki, düzgün anlasınlar və şərh böhtən yazmasınlar, bu sifarişlidir, bu 100% sifarişlidir. Ona görə də insanlardan, xalqımızdan Şəfəq xanıma kömək məqsədi ilə hər zaman məhkəməsində bura yığılmağı həmkarlarımızdan da xahiş edirik. Bu qədər. Çox sağ olun. Sizin heç bir günahı yoxdur. Bu şərlənib Şəfəq xanım gözəl işlərinə görə. Kimlərsə xoşlamadı, ona görə şərlənmiş idi. Son zamanlar onun belə deyək, aptiklərdə keçdiyi reydlər, yəni onun narkotik vasitələrin və psixotrop maddələrin satışına qarşı keçirdiyi çəkilişlərə görə sizcə sifariş ola bilərdim? Bəli, hər şey ola bilər. Son zamanlar Şəfəq xanım haqsızlığa qarşı çox yazırdı, çox ifşa edirdi, ona görə gözləri götürmədi. Heç bir günahı yoxdur, duaları üzəsir gəlmir. Bir də bir şey soruşum. Buyurun. Bu Məhərrəm Əliyev və Adil Əliyev qardaşlarının prosesləri var idi, bu torpaq zəbdirəminin. Onlardan ola bilərmi sifariş? Hər şey ola bilər. Hamı da hər şeyi gözləyir bu respublikada.